Salam yoldaşlar. Bugün sizinle say sistemlerinin olan testlerin davamını izahına bakarak, yani 74. testten sonra kadar test izahlarına bakaq. Başlayalım 74. sualımızdan. Burada deyir ki, A, C, D, B 8'li say sisteminde verilmiş. A büyüktü C, o büyüktü D, o da büyüktü B. Şartını ödeyen 4 rəqəmli ədəddir. Məlumdur ki, A verilmiş say sisteminde en büyük rəqəmdir. Aha, 8'li say sisteminin en büyük rəqəmi neçə olur onda? A bərabərdir 7'ye. D verilmiş say sisteminde sadə ədəddir. Yazaq bura D. D'nin ala biləcəyi qiymətlər nədir? 8'li say sisteminde hansı sadə ədədlər var? 2, 3, 5. Biri də 7'dir. 7 artıq A'da olduğuna görə yazmırıq bura. Keçək bu birisində. C verilmiş say sisteminde 4'ə bərabərdir. Aha, C 4'ə bərabərdir. B verilmiş say sisteminde en kiçik sadə ədəddir. B'nin de qiyməti nədir? 2'dir. İndi biz burada baxsaq bu həmin bu şərtə. A'yı aldıq 7'ni. A'yı aldıq 7'ni yazıq. Bax burada A, C, D, B üstü xətli sırayla necə ki verilir? Eyni qayda ilə yazıq. A'yı aldıq 7'ni. Sırada gəlir C, C neçədir? 4. 4'ü yazdım. Sonra gəlir D. Biz D'yə burada yazdıq ki, 3 qiymətdən birini ala bilər. Bunu silirəm. Çünki artıq B'nin qiyməti 2'dir. Ona görə bu getdi. Və burada da göstərir ki, C D'dən böyükdür. C 4'dürsə, D də ondan kiçik olmalıdır demək ki. Onda 5'i də silirəm. D'nin qiyməti nə qalır? Qalır 3. Aha. B'nin də qiyməti 2 idi. Və bu 8'li say sistemində verilib. Biz bunu keçirməliyik 16'lıq say sistemində. Bunun üçün öncə ikili say sistemində keçirməliyik. Keçirək. Biz bunu düşünürəm ki, artıq birbaşa yaza bilərik. 4-2-1 qaydasını birbaşa ədədin üzərinə tətbiq eləməyə çalışaq. Məsələn, necə? Yazım. 7 neçədir? Bax, oxla istiqamətləndirin. Aha, qələm aktivləşdirməmişəm. Aha. 7 neçədir? 1, 1, 1. 4 neçədir? 1, 0, 0. 3, 0, 1, 1. 2 isə 0, 1, 0. Aldıq mı bu ədədi? Bu ikili ədəddir. Bunu 16'lığa çevirmək üçün 4, 4 ayırıram öncə. Və burada 4 dənə 1 bizə nə verir? F-i 15 edir, o da F. Bu bizə 1 verir. 1, 0, 1, 0 da bizə A'nı verir. 1, 0, 1, 0. Kənarda özünüz yazıb yoxlaya bilərsiniz. Cavab nə oldu? F, 1, A. F, 1, A, E variantı. 75-ci sualda verilmiş bərabərliyin ödənilməsi üçün X və X plus 1 əsaslarının ala biləcəyi qiymətləri müəyyən edin. Bu sualı necə yazmalıyıq? Bax, əgər bərabərliyin sol tərəfi sağ tərəfinə bərabərdirsə, onda biz bu əsasları bərabər götürməliyik. X, daha doğrusu hər birisinin onluq say sistemini çevirib bərabər götürməliyik. Belə demək istəyirdim cümləni, biraz yanlış qurdum. Yəni necə? 32 deyək ki, x-li say sistemində bərabərdir 27 x plus 2-li say sistemindədirsə, deməli, sağ tərəf sol tərəfə bərabərdir. Hər birini ayrılaraq da onluğa keçirək. Burada 0-1 ilə nömrəliyik və yazaq. 3 vurulsun 2-s, daha x-in üstü 1-di yazmıram. Üstə gəl, 2 vurulsun x-in üstü 0. Nə eləyir? Üstə gəl. 2, yəni 2 vurulsun x-in üstü 0 elədi. 2 bərabərdir. 2 vurulsun, yəni bax, burada 0-1 yazsaq. 2 vurulsun x plus 2. Üstə gəl, 7 vurulsun x plus 2-nin üstü 0 bizə verəcək 1. Onu da yazmıraq. 3x plus 2. 3x üstə gəl, 2 bərabərdir. 2x üstə gəl, deməli 4, 7 də bu 11-mi? Aha, x bərabərdir, nəyə məlum, məhculu bir yana yıxsaq, bu eləsə x bərabərdir, 9. Deməli, biri 9-luqdursa, baxın, C variantı uyğun, düzdür mü? Biri 9-luqdursa, biri də 11-likdir. B-nin qarşısını işarə qoyub, C variantı deyirəm. Biri 9-luqdursa, biri 11-likdir, bu B variantıdır. Gəldik 76-cı testin izahına.
76'da deyir ki, A, C, D, B onluq say sistemində verilmiş. Aha, bayaq 8-lik deyirdi, indi də onluq deyir. A, C, D, B onluq say sistemində verilmiş. B böyükdür A'dan, o böyükdür D'den, o da böyükdür C'den şərtini ödəyən 4 rəqəmli ədəddir. B verilmiş say sisteminin ən böyük rəqəmi. B'nin qiymətini yazıram buradan. B bərabərdir. Onluq say sisteminin ən böyük rəqəmi 9'dur. A bərabərdir nəyə? A verilmiş say sisteminin ən böyük sadə rəqəmidir. Deməli A neçədir? 7. Onluq say sisteminin ən böyük sadə rəqəm 7'dir. C verilmiş say sisteminde 4'e bərabərdir. C bərabərdir 4'e. D verilmiş say sisteminin cüt rəqəmidir. Aha. D verilmiş say sisteminin cüt rəqəmidir. D C'den büyüktür. Burada D'nin alabileceği D verilmiş say sisteminin cüt rəqəmidir. 6 ve 8 alabilir, düz değil mi? Burada D'ye biz 6 ve 8 verebiliriz. Bax burada demeli bunun şartı neden götürecek A'dan? A büyüktü D'den. A D'den büyükse demeli bax bu 8 alabilmez. Onda ne kaldı? D'nin kıymeti kalır 6. Birinci gelir B. Daha doğrusu burada baksak. Burada baksak. Birinci gelir ne? A'nın kıymeti neçədir? A'nın kıymeti 7'dir yazın buradan. Sonra gelir C 4. Sonra gelir D 6. Sonra gelir B neçədir? 9. 9 ve onluq say sisteminde. Deyir ki bu ədədin 16'lı say sisteminde yazılışını müəyyən edin. Bunu biz çevirməliyik 16'lı say sisteminde. Deməli böləcəyik bunu nəyə? 16'ya. Bölmemize devam edelim. Aha. 74'ün içinde 16'da 4 defa. 64 1 0 bölünmür. Altına indiririk. Neçə defa düşür? 6 defa. 96 1 0 sonra 9'u indirsek yine 6 defa 96 burada ne kalır 3 bu da 1 bu da bize neyi verir d ədədimizin birini tapdıq d 466'ını 16'ya bölmeye devam edirik 2 defa 32 14 6 da gelir. Burada neçə dəfə düşer? Təxminən 8 dəfə yox. 9 dəfə düşəcək. 9 dəfə. 9 dəfə aldı 54. 5 ya da 9 dəfə 1. 9 5 deyə daha 144. Nə qalır buradan? 2 29-u yenə bölək 16-ya. 16-ya bölsək 1 dəfə 16. Yenə 13 qalır. Bu da bizə verir nəyi? D-nı. Deməli, baxın, 1, D, 2, D. Cavab olur 1, D, 2, D. Belə variant harada var? C variantında. Yetmiş yedinci sualda deyir ki, ifadəsinin qiymətini 16-lıq say sistemində göstərin. İfadənin qiymətini 16-lıq say sistemində göstərin. Bunu da buradan yazar. Qarışmasın. İfadəni yazmaq üçün 16-lıq say sistemində göstərin. Biri 2-likdədir, biri 8-likdə, 10-luqda. Gəlin bunu 10-luğa keçirək, orada toplayaq, sonra 16-luğa keçirək. 3 fərqli say sistemidir. 1, 0, 1, 1, 0, 1. 2-li ədədini 10-luğa keçirmək üçün qüvvətləri yazırım. 1, 2, 4, 8, 16, 32. 16 geçsin, 2 de geçsin. Ne kalır burada? 32, üstte gel 8. Eləyir 40, üstte gel 4 ile 1 de 5. Beraber de 45 onluq ədədi. Sonra 62 ədədini 8'likten 10'luğa keçirmek için 0, 1. 6 vur 8, 48, üstte gel 2, 50.
6 ve 8'in 48 bölü 2 50 onluq ədədi yenə. Elə 49 da onluqdadır. Cəmləyirik 45, 49 ve 50. 50 ilə 45 eləsin 95. 95 o birisi nə idi? 49. 9, 5, 4, 1 yadda. 13, 1 yadda 14. 144-ü də 16-lığa çevirməliyik. 144 bölək 16. Necə dəfə düşürdü bu? 9 dəfə mi? 9 dəfə idi. 9 dəfə 6, 54. 5 yadda 9 dəfə 1, 9. 5 də yadda 14 çıxsaq, qalır 0. Aha, 9, 0. 16-lıq ədədi. Belə variantımız var. Bəli, E variantında. 77-nin cavabı olur. E. Gecə 78-ə tənliyi həll edin. 121 x-likdə üstə gəl 1 onluqda bərabərdir 101 7-likdə. Cavabı üçlük say sistemində yazın. Biz ifadəni gəlin onluğa gətirək. Çünki x-lik say sistemi var, onluq var, 7-lik var və bizdən üçlük də istəyir. Onluğa gətirək yazaq, sonra üçlüyə keçirərik. Üçlüyə keçmək asandır öz özlüyündə. Baxaq görək nə edirik. 121-i x-lik say sistemindən onluğa keçirmək üçün 1 vurulsun x-in üstü 2, üstə gəl 2 vurulsun x, üstə gəl 1. Üstə gəl 1 ilə həmin 1-dir qalsın. Bərabərdir. 1 vurulsun 7-nin kvadratı 49. Üstə gəlinsin, 0 bu gedir. Qalır, burada da 1 vurulsun. 7-nin üstü 0 elə bizə verir 1. Yazsaq, x kvadratı üstə gəl 2x üstə gəl. 2 bərabərdir. 49 üstə gəl 1, 50. 50. Onda keçirsək bu üzə. X kvadratı üstə gəl 2x çıxılsın 48 bərabərdir 0 kimi yazsaq. Sadə kvadrat tənlikdir. V teoreminə görə köklərin cəmi mənfi işarə ilə götürmüş ikinci həddə, hasilə isə üçüncü həddə bərabərdir. Onda x1 x2 nəyə bərabər olmalıdır? Nəyinə nəyin hasili? Mənfi 48, cəmi isə mənfi 2 verər. Bu 6 və mənfi 8-i. Düzdür mü? 6 dəfə mənfi 8 6-ya vursaq, mənfi 48, 8-dən də, mənfi 8-dən də 6-nın cəmi eləyir, mənfi 2. Aha, mənfi 8 kənar kök olacağı üçün bunu silirəm. Qalır x1-in qiyməti 6. Yəni, kökümüzün biri 6-dır. Yəni, bizə lazım olan qiymət 6-dır. Bu tərəfi təmizləyim, buradan yazmağa davam edeyim. Aha, 6-nı aldıq biz. Bizə də deyir ki, üçlük say sistemində yazın. 6 onluq say sistemində idi. Buradan ayrım. 6 onluq say sistemindədir. Və biz bunu üçlüyə çevirməliyik. Neyim? 6-lı bölüm 3-ə. Biz onluq say sistemindən istənilən bir say sistemində keçmək üçün bölməliyik ona. 2 dəfə 3-ümüz 6, qalır 0. Cavab olur nə? 2, 0. Üçlük say sistemində. Burada da A variantı. 78-ci suala baxdıq. Keçək 79-a. Müxtəsər vurma düsturundan istifadə etməklə onluq say sistemində verilmiş 258-in kvadratı ədədini 8-lik say sistemində çevirin. Onluq say sistemində verilmiş. Müxtəsər vurma düsturundan istifadə etməklə İstifadə etməsək ki, nə olar ki, sadə üsulundan yazaq da bildiyimiz qaydanı. 258, müxtəsər vurma düsturuna məcburən gedəcəyik kvadratı. Necə gedirik? Deməli, testlərə öncədən baxmadığım üçün sizlə birlikdə burada baxıram. Ona görə sualı başa düşməyim üçün bir neçə dəfə təkrar oxuyuram bəzən. Bu da vaxtımızı apara bilir. 258-in kvadratını biz sadələşdirə bilmirik də 2-nin qüvvəti şəklində daha sadə yaza bilmirik. Ona görə müxtəsər vurma düsturuna gedirik. 256 üstə gəl 2-nin kvadratı kimi yazarıq da düzdürmü? Bu bizə nə verəcək? 256-nın kvadratı
Birincinin ikincinin mahasını, iki misli ikincinin kvadratı. Sekizli say sisteminde gösterin. Beraberdi. 256'nın kvadratı üstte gelesin. 2 vurusun 256 vurusun 2. Aha, 4 vurusun 256 üstte gel 4. Beraber koyaq, yine buradan devam eləyək. 256 2 üstü 8, 2 üstü belə yazaq da. 2-nin üstü 8-in üstü 2. Üstə gəl. Deməli 2-nin üstü 2, 2-nin üstü 8, 2-nin üstü 10 bu da. Düzdürmü? 8 ilə 2 10. Üstə gəl 4 olduğu kimi saxlayırıq. Onu parçalama qüvvə şəklində yazmağa ehtiyac yoxdur. Bərabərdir. 2-nin üstü 16, üstə gəl 2-nin üstü 10 vurulsun, üstə gəlinsin 4. Yazdıq bunu. İndi bax, bu ifadəni keçirək artıq nəyə? 10-luqdan 8-liyə. Bildiyimiz kimi 10-luqdan 8-liyə keçmək üçün 2-liyə keçirib oradan keçirməliyik 8-liyə. Yoxsa bu ədəd böyük olduğu üçün çevirə bilmirik. Neyiniyim? 2-nin üstü 16-nı sadə olsun deyə yazırıq. 2 vurulsun, 2-nin üstü 15. Üstə gəl, 2-nin üstü 10-u yazırıq. 2 vurulsun, 2-nin üstü 9. Üstə gəl, 4 yenə qalır. Baxın, buradan biz 2-nin, deməli, qüvvətlərin, tam qüvvətlərin çıxarmağa çalışırıq. Buradan da artıq bunu, baxın, 2 vurulsun, 1 yanında 15 dənə 0 yaza bilərik. Burada bir dənə nümunə üçün yazım. 2 vurulsun, 1 yanında 15 dənə 0. Düzdür mü? Bax, bu olacaq artıq 2-likdə. Və biz bunu 8-liyə keçirmək üçün 3 sayırmalıyıq. Yəni, 15-i 3-ə bölməliyik. 2 vurulsun, 2 vurulsun. 15-i 3-ə bölündə nə alınır? 5 alınır, düzdür mü? Deməli, 1 yanında 5 dənə 0 olmalıdır. 1, 2, 3, 4, 5, 0. Üstə gələk. Üstə gələk. Bax, 2 üstü 9-u, yenə 3-ə böləndə 9-u qalır mı? 3 dənə 0. 2 vurulsun, 1 yanında 3 dənə 0. Üstə gəl 4. Bunu sadəcə indi 6-6-a toplayaq, yazaq. 2 yanında 1, 2, 3, 4, 5 dənə 0. Sonra 1, 2, 3 dənə 0. 2-yə vurdum. 2 və üstə gəl 4. Haradadır artıq? 8-li say sistemində də toplayırıq. 4, 0, 0, 2, 0, 2. 2, 0, 2, 0, 0, 4. Hansı variant uyğun gəlir? B variantı. 79-da cavab olur. B. Yəqin ki, aydın oldu. Biraz uzun gedişi var. Səhv eləmirəmsə, qəbulda bu tip sual var idi mi? Elə xatirimdə qalıb. Müxtəsər vurma düsturundan istifadə etməklə 130 ədədini 8-li say sistemində yazın. Deyəsən, burada hamısı eyni gedir. Bunu silməmək üçün altından xətt çəkim qarışmasınlar bir-birinə və davam edirəm. Deyir ki, 130. 130-u necə yazacaq? Yazacaq ki, kvadrata. 128 üstə gəl 2-nin kvadrata. Bərabərdir. 128, 2 üstü 7-dir. 2-nin üstü 7-nin kvadratı 2-nin üstü 14 üstə gəl. 128, 2, 256, 256, 2, 512, yəni ki, 2-nin üstü 9, üstə gəl 4. Yenə eyni nəticəni alacaq, daha doğrusu eyni yolu gedəcəyik. 2-nin üstü 14-ü nətər yaza bilərik? 4 vurulsun, 2-nin üstü 12 yazarıq. Üstə gəl, 2-nin üstü 9-u olduğu kimi saxlayaq, çünki bu 8-li say sistemini çevirənə tam bölümə verir bizə. Üstə gəl, 4 də olduğu kimi qalsın. Sonra 4 vurulsun. 4 vurulsun. 2-nin üstü 12. Yuxarıda bax, bu hissədə yazdığım, bu hissədə yazdığım kimi. Buna da təkrar bir də göz ataq. 12-ni 3-ə bölsək, bu artıq baxın, bir yanda 12 dənə 0 deməkdir. 12 dənə 0-ı 3-ə böləndə, 3 sayrında yəni 3-ə bölürük. 12-ni 3-ə bölür, düşür 4 dənə. Yəni bir yanına 1, 2, 3, 4 dənə 0. Üstə gəl. Elə bax, bu bir yanda 9 dənə 0 deməkdir. 9-u da 3-ə böləndə düşür 3, yəni bir yanda 3 dənə 0 qalır. Hər birisi də artıq 8-li ədədlərdir. Üstə gəl, 4, 8-li ədədi. Yenə 6-6-a yazaq. 4 yanında 1, 2, 3, 4 dənə 0, üstə gəl 0, 1, 2, 3 dənə 0, 1, üstə gəl 4. Bərabərdir.
4 0 0 1 4. Belə cavabımız var mı? 80 nömrəli suala baxırdı. 4 1 0 0 4. Aha, 80-də cavab B variantı. 80-də cavabımız olur B variantı. 82-də deyir ki, 2-nin üstü 16, üstə gəl 2, yox, 16-nın üstü 8. Üstə gəl 2-nin üstü 20, üstə gəl 12 ifadəsinin qiyməti ikili say sistemində yazılırsa, sıfır rəqəmlərinin sayını müəyyən edin. Sıfırların sayını müəyyən edin. Yenə bax, bax bunu. Buradan da bölürəm bu yana. Buradan da böləcəm belə. Bura yazım nömrə. Neçə? 82. Yox, hələ 81-ə baxmamışıq ki biz. 81 nömrəli testin cavablarını yazaq. 68 kvadratı. Aha. Yenə deyir 16-lıq say sistemində göstərin. Əvvəlkində 8-lik demişdi, burada 16-lıq deyir. 68-i nətər yazaq? 64, 2-nin ən yaxın qüvvəti 64-dür. Üstə gəl 4-ün kvadratı kimi yazaq. 64 2 üstü 6'dır. 2 üstü 6'nın kvadratı elir 2'nin üstü 12. Üstə gəl. Deməli 2 üstü 6 2 üstü 2. 2 üstü 8 2'ye də vursaq 2'nin üstü 9. Düz mü vurdum? Birincinin ikinciyə vurma hasilinin iki misli. 2'nin üstü 6 idi, 2'nin üstü 2'dir. Vurduq bir-birinə, toplandı. 2'nin üstü 8, 2'ye də vurduq. 2'nin üstü 9, yəni 2'nin üstü 1 idi. 4'ün də kvadrat nəyə eləyir? 16. 16 nə deyilir? 2'nin üstü 4. Bunlar artıq onluq ədədlərdir. Biz də bilirik ki, onluq ədədi 16-lığa çevirmək üçün öncə 2-liyə keçir, oradan daha rahat keçə bilərik. Bir yanda 12 dənə 0 deməkdir, bir yanda 9 dənə 0, bir yanda 4 dənə 0-dır bunlar. Elə bax, bu 12 dənə 0 rahatdır. 12-ni 4-ə böləndə 3 düşəcək. Bir yanda 3 ədəd 0. Bu 2 üstü 9-u 2 vurulsun, 2 üstü 8 kimi yazaram. 8-i 2-yə böləndə, 8-i 4-ə böləndə 2 düşür. Üstə gəl, baxın, yazıram 2 vurulsun. 2 üstü 8 kimi. 8-i də 4-ə bölərəm, düşür 2. Yəni, bir yanda 2 dənə 0. Onu da 2-yə vursaq, elə elir 2 yanda 2 dənə 0. Üstə gəl, 4 nədir? 4-ü 4-ə böləndə 1. 1, 1, 0. Bu cür olur ədədimiz. Sonra 6-6 yazıb toplasaq. 1, 0, 0, 0. 2, 0, 0, 1, 0. Görəsən, səhvə yol vermədim ki. 0, 1, 2, 1. 16-lıq ədədi. 81 nömrəli testimizdə. 1, 2, 1, 0. D variantı uyğundur. 81-ci testimizdə. Bəli, D variantımız istədiyimiz cavab oldu. Deməli, buradan bunu ayırın, qarışmasınlar bir-birinə. 81-in izahına baxdıq. Keçək 82-yə. 82-də bizə nə deyir? 82-də deyir ki, 16-nın üstü 8, üstə gəl 2-nin üstü 20, üstə gəl 12 ifadəsinin qiyməti ikili say sistemində yazılarsa, sıfırların sayını müəyyən edin. 16-nın üstü 8-i birbaşa çevirim yazım. 16 2-nin üstü 4-dür. 2-nin üstü 4-ün üstü 8 desək. 2-nin üstü 32 alınır mı? 2 üstü 4 dəfə 8-imiz 32. Onda deməli 2 üstü 32... 2 üstü 32, üstə gəl 2 üstü 2 üstü 20, üstə gəl 12. 12-ni parçalamadan yazırıq. İkili say sistemində yazılarsa, biz 12-ni çevirək birbaşa yazaq. Sonda çevirib yazarıq, hələ ki saxlayaq. 32 bir yanda 32 dənə 0 olacaq, 232. Deməli, bir yanda 32 dənə 0, 20 bir yanında 20, 2 üstü 20, bir yanda 20 dənə 0 deməkdir. Baxın, burada biz nəyə diqqət yetiririk? Bir yanda 32 dənə deyək ki, 0-dır, düzdür mü? 0. Bir yanda 20 dənə 0, məsələn, deyək ki, 0-ları düzdük belə, gəlir, 0, 0. Deyək ki, bax, bura düşür. Yəni, arada 12 rəqəmdən sonra başlayacaqdır da.
Məqsədimiz odur ki, bu birlərin alt alta düşmədiyini göstərək. İndi 12-də də çevirək yazaq. 12 neçədir? 12-ni 10-luqdan 2-liyə çevirmək üçün 12-ni bölürəm 2-yə 6 dəfə 12, 0, 2-yə 3 dəfə 6, 0, 2-yə 1 dəfə 2-miz eləyir 1. Ədəd olur 0, 0, 1, 1 yazsa. Baxın, heç bir birlər alt alta gəlmədi. Və bizim ən uzun 32 dənə bir yanda 32 dənə sıfırımız var. Bunlardan toplanan da var. Bir dənə burada sıfırın biri itir, biri burada itir, biri burada. 32-dən 3-ün çıxsaq nə qalır? 29 dənə sıfır. 29 dənə sıfır. Deməli, baxın, bir yanda 32 dənə sıfır idi. Burada 3 fərqli yerdə birlər var. Ona görə də bunlar sıfırlarla birer cəmlənəndə bir edəcəyinə görə yekun cəmimizdə toplam işarəsində qoysaq bura. Deməli, baxın, sıfır, gedir, bir, bir, sonra yenə sıfırlar, bir, nəhayət sıfırlar, bir. Arada nöqtələrimizi də qeyd edəyik. 32 dənə sıfır idi. Bax, bu biri saymadı. Ha, bu heç. Bundan başqa 32 dənə sıfır idi. Burada da 3 dənə bir olduğuna görə bunları çıxdıq. 32-dən 3-ün çıxdıq. Neçəsi qaldı? 29-u. Biz neçəyə baxdıq? Hələ 82-nin izahına baxmışıq. Vərəqimiz demək olar ki, doldu. İzahları silmək istəmirəm ki, göz önündə qalsın. Amma eyb yox. Bu son hissəni biraz təmizləyək. Səhsin üçüncü sualımızda yəqin ki, bizə qısa ipucuları ilə gedəcək. Rəqəmlər böyük olanda həmişə belə deyək də, sadə ipucuları ilə gedir. Baxaq 83-cü sualımıza. 4-ün üstündə 83-ə baxırıq. Tez-tez deyirəm ki, sual nömrələrini qarışdırmayaq. 4-ün üstündə 2020 üstə gəl. 2-nin üstündə 2017. Üstə gəl 15. Onluq ədədinin ikili say sistemində yazılışında neçə bir rəqəmi var? Deməli, 4-ün üstü 2017-dirsə, daha doğrusu 4-ün üstü 2020. Bunu biz 2-nin üstü, bax belə, 2020 yazsaq, 20 yazsaq, bu da bərabərdir. 2-nin üstü 40.040, düzdür mü? Elə bu 2017-də üstə gəl, 2-nin üstü 2017. Bu 15-də 4 dənə 1-dir. 1, 1, 1. Bax, bunlar ikilikdir, bunlar hələ ki 10-luqdur. İkiliyə çevirmək üçün bir yanda 2 dənə, nə deyək, 4040 dənə 0 yazmalıyıq. Ona görə 10-luqda saxlayırıq. Bir yanda 4040 ədəd 0, bir yanda 2017 ədəd 0-la cəmlənsə, sıfırların yeri fərqli olacaq. Daha doğrusu, birlərin yeri alt-alta yazıb cəmləyəndə fərqli olacaq, düzdürmü? Onda bir yanda 40 dənə sıfırdan, bax, biri burada gedir. Bir yanda 40 dənə sıfır idi. Deyək ki, baba, burada bir dənə bir oldu, sonra təkrar sıfırlarımız davam edir. 4040 dəfə deyək ki. Yəni, üçün bunu yazıram ki, göz önümüzdə olsun. Burada da 1, 1, 1, 1 yazdıq, düzdürmü? Baxın, baba, bu ədədi, 15-i yazıram. 4040 dənə 0 idi. Biri buradan getdi, 4-ü də buradan. 5 dənəsi getdisə, qaldı neçə? 4035 dənə. 4035 niyə yoxdur variantda? Nəyə səhv elədik ki biz? Hə, deyir, neçə dənə bir rəqəmi var? Mən sıfırları sayırdım, bağışlayın. Neçə dənə bir rəqəmi var? 4, biri burada 5, biri də burada 6 dənə. 6 dənə bir rəqəmi var. Mən sıfırların sayını tapmışdım. Aha, 6 dənə bir rəqəmi var. 84-cü suala baxsaq, hansı ən kiçik onluq ədədin 8-li və 9-luq say sistemindəki təsvirinin sonu
sıfır rəqəmi ilə bitir. Hansı ən kiçik onluq ədədi? 8-lik və 9-luq sayı sistemində çevirsək, sonu sıfır rəqəmi ilə bitir. Baxın, burada əslində götürənə ən sadə sualımız olacaq. Yəni, bayaqkıların hamısının yazılışı uzundur. Bu, ən qısa olacaq. 8 ilə 9-u, bax, bu, əkobun tapılmasına bənziyir. Əkobun tapılmasına bənziyir. Yəni, 8 və 9 da qarşılıqlı sadə ədədlər olduğuna görə, bunların əkobu bunların hasili, düzdürmü, cavab olacaq 72. Yəni, 72-ni baxın, 10-luqdan 8-liyə çevirən zaman 8-ə bölürəm. 9 dəfə 8-imiz 72. Sonu 0-dan bitdi mi? 9, 0. Baxın, bu 8-likdə. Yəni, 72-ni yenə götürürəm. Bu səfər 9-a bölürəm. Yəni, 9-luq sayı sistemində çevirirəm. 8 dəfə 72, 0. Bu səfər də oldu 89-luq sayı sistemində. Hər ikisində sonu 0-dan bitdi. Cavab B variantı. 85. Onluq sayı sistemində verilmiş ən böyük 2 rəqəmli tək ədədlə onluq sayı sistemində verilmiş ən böyük 2 rəqəmli tək ədəd. Neçə eləyir burada? 99 olur mu? Bizə rəqəmlər təkrarlansın, təkrarlanmasın deyə bir söz demir. Bir də oxuram. Onluq sayı sistemində verilmiş ən böyük 2 rəqəmli tək ədəd. Bəli, 99-dur. İndeksinə 10 yazaq. 16-lıq sayı sistemindəki ən kiçik tək ədədin cəmini 8-lik sayı sistemində ifadə edin. Sonra 16-lıq sayı sisteminin ən kiçik tək ədədi isə 1-də də bizdə burada 2 rəqəmini falan demir, sadəcə bir dənə tək ədəd. Götürürəm 1-i 16-lıqda. 1 16-lıqda da 1-dir, 10-luqda da elə həmin 1-dir. Ona görə fərqi yoxdur. Sisteminin cəmi 8-lik sayı sistemini. Bunu bölsək nə eləyir? Daha doğrusu toplasaq olur 100 10-luq ədədi. 100-ü də 10-luqdan 8-liyə çevirmək üçün bölərəm 8-ə. 1 dəfə 8, 2 gəlir, 0 gəlir. 2 dəfə 16 çıxsaq 4 qalır. 12-ni 8-ə. 1 dəfə 8, çıxanda nə qalır? 4. Ədədimiz olur 1, 4, 4, 8-li ədədi. Yazın burada 144. Açıq sual tipi deyil demək bu. Keçək 86-cı sualımıza. 32-nin üstü 3 onluq sayı sistemində verilmiş ədədi 8-lik sayı sistemində çevirdikdə alınan ədədin birinci rəqəmi neçə olar? Öncə biz bu 32-ni 2-nin qüvvəti şəkildə yazaq. 32, 2-nin üstü 5, bunun da üstünə 3 olanda nə olur? 2-nin üstü 15. 2-nin üstü 15-i biz 8-liyə çevirsək, 2-liyə keçək öncə. Bir yanında 15 dənə 0-dır, doğrudur mu? Doğrudur. Bir yanında 15 dənə 0. Biz 2-likdən 8-liyə keçən zamanda 3-3 ayırırıq. 15-i 3-ə böləndə tam düşür. Tam düşür. Onda olur elə. Birinci rəqəmi neçə olur? Olur 1. Baxın, bir yanda 15 dənə 0 idi. Böldüm 3-ə, böldüm 3-ə düşdü 5 dənə 0. Bir yanda 5 dənə 0. 8-li ədədi. Birinci rəqəmi 1-dir. Bunu biz qısa olaraq necə deyə bilərik? Baxıram, 15 əgər 3-ə tam bölünürsə, 15 3-ə tam bölünürsə, bilirəm ki, birinci rəqəmi 1-lə başlayır. 15 3-ə tam bölünmürsə, artıq qalıqları ondan sonra nəzərə alırıq. Bu nümunəmizdə tam bölündü, o birilərinə qarşımıza tez çıxanda baxarıq. Cavab nə oldu? 1-lə başlayır. 1. 86-da cavab 1. 87-ci testimizə baxaq. 8-lik sayı sistemində ən böyük 3 rəqəmli cüt ədəd. 8-lik sayı sistemində ən böyük 3 rəqəmli cüt ədəd 7, 7, 6, 8-lik ədədi olarmı? Bəli. 10-luq sayı sistemində ən kiçik 3 rəqəmli tək ədəd. Bu da 9, nətər? 10-luq sayı sistemində ən kiçik. Mən yenə ən böyüyü götürürdüm. 10-luq sayı sistemində ən kiçik 3 rəqəmli tək ədəd. 1, 0, 1 olsun mu? 101. 10-luq sayı sistemində. Fərqi neçə idi? 7, 7, 6, 8-likdədir.
Nəticəni onluq say sistemində göstərin deyə biz bu 776-nı 8-likdən onluğa gətirək, sonra hesablayarıq. 776-nı burada yuxarıda yazdım. 776-nı pis yerə yazdım əslində. 776-nı 0, 1, 2 bərabərdir. 7 vurulsun 6-nın kvadratı 36, üstə gələk 7 vurulsun 7 vurulsun 6, üstə gələk 6. 7 vuraq 6 bərabərdir. 2 5 2 a 252 üstə gələk neçə? 7 dəfə 6 42, 6 da bu 48 bərabərdir. Bərabərdir 0 0 3 300. Bizdən nə istəyir? Onluq say sistemində deyir yazın. Hə, biz hələ 300 almışıq. 776 8-likdən onluğa keçib 300 almışıq. Burada səhvə yol vermişəm. Baxın. Burada indeksimiz 8-dir. 36 yox, bax belə olmalıdır. 7 vurulsun. Bunu tamamən silin buradan. Mən orada 6-nı götürüb yazmışam. Yedi yüz yetmiş altı 8-li ədədidir. 8-i yazmadığım üçün orada avtomatik o məni karıxdırdı. 7 vurulsun 8-in kvadratı. Yəni 64. Mən bura 7 vuraq 36 yazmışdım. Üstə gələk. 7 vurulsun 7 dəfə 8-imiz 56. 7 vurulsun 8. Üstə gəl neçə? 6. Bərabərdir. 8 7 dəfə 6 42 dəfə 44 448 üstə gəl 7 dəfə 8 56 6 da bu 62 bərabərdir 0 1 yadda elə 1 5 510 510 aldıq. Baxın, biz 776-nı 8-likdən 10-luğa keçirdik hələ ki. 510-dan da çıxıram 101-in. 500 510 çıxaq 101 bərabərdir 9 0 409. Ədəd olur 409. Deməli, bunların fərqi bizə nə verdi? 409. 43 x-likdə bərabərdir 47, 9-luqda x-in hansı qiymətində bərabərlik doğrudur? X-in hansı qiymətində bərabərlik doğrudur? Gəlin biz bərabərliyin sağ və sol tərəfini hər ikisini eyni-eyniyə keçirdək, onluq say sisteminə hesablayaq. 4 x üstə gəl 3 bərabərdir. 4 dəfə 9-un 36 üstə gəl 7. Nə edir? 43 mü? Aha. 4x bərabərdir 40, x də bərabərdir 10. Bu qədər sadə mi? Və salam. Neynəlik? Bərabərliyin sol tərəfin sağ tərəfinə bərabər götürdük. Cavabımız oldu 10. 89-cu sual. Bərabərliyin doğru olması üçün x-in qiymətini müəyyən edin. Burada da gəlin hamısını bir-bir keçirək nəyə? Onluq say sisteminə. 3 x üstə gəl 2 üstə gəl 6 x üstə gəl 5 bərabərdir. X kvadratı üstə gəl 2 x üstə gəl 7. Sonra 9 x üstə gəl 7 bərabərdir. X kvadratı üstə gəl 2 üstə gəl 7 olsa
Yediler gelir mi burada? İslah olur. X kvadratı çıxılsın. 8 x bərabərdir 0'a. Onda yazsaq belə. X vurulsun, x çıx 8 bərabərdir 0 olsa. Köklərin biri olur 0. 0 kökü bizə lazım deyil. X 1 bərabərdir 0. X 2 bərabərdir nəyə? 8'ə. Cavab olur 8. 89'da cavab 8. 90-cı sualı. Verilmiş bərabərlik x-in hansı qiymətində doğrudur? Verilmiş bərabərlik x-in hansı qiymətində doğrudur? Bunu yazmaq üçün yeni səhifə açın buradan. Verilmiş bərabərlik x-in hansı qiymətində doğrudur? Yazaq. Deməli, hamısını 10-luğa çevirək də. Bax, indi mən bunu boş səhifəyə də gətirdim də yazmaq üçün. Amma biz əvvəlki videoda, lap birinci videoda, say sistemin lap birinci videoda bir qayda demişdim. Onunla yazsaq, uzunluğa da yazmağa ehtiyac qalmaz. Bəzən son sıfırla bitəndə təyin etmək olunur. Bu 8-likdir, 10-luq və yaxud 16-lıqdır. Amma baxın, burada ödənir. 6 üstə gəl 7, çıxaq 5. 6 ilə 7 neçə eləyir? 13. Çıxırıq 5-in qalır 8-dir. Bax, bu 6-dan, bu 7-dən, bu 5-dən gedir söhbət. Sonuncuları, deməli, cəmlərdə sonuncuları toplayıb nəticəni çıxanda bizə verir həmin say sisteminin əsasını. Cavabımız olacaq neçə? 8-lik say sistemi. Burada oldu necə? Baxın, ağ vərəqdə yazdım. Burada yenidən yazım üzərində olsun. Deməli, 6 üstə gəl 7, çıx 5. Bu da bərabər nəyə? 8-ə. Cavabımız olur 8. Keçək 91-ci suala. Verilmiş 257 ədədi ikili say sistemində yazılarsa, bir rəqəminin sayını müəyyən edin. 257. Qüvvətlər qaydası ilə yazaq. 257 bərabərdir. 256 üstə gəl 1. Baxın, çox sadə olur belə yazanı. 256. 256 8-ci qüvvətimizdir. 1 isə 0-cı qüvvətimizdir. Yazıram. 8-ci qüvvətimiz var. 1. 7 yoxdur, 6 yoxdur, 5 yoxdur, 4 yoxdur, 3 yoxdur, 2 yoxdur, 1 yoxdur. Bir də var 0-cı qüvvətimiz. Və salam. Bizdən də nə istəyir? Bir rəqəmlərinin sayı 1, 2. 2 dənə bir rəqəmimiz var. Ədədini 10-luq say sistemində göstərim. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə 0 varsa, bu bərabərdir. Bu belə çəpinə bir bərabərlə yazın. Bərabərdir. 2-nin üstü 9. Sıfırların sayı qədər qüvvətimizdə rəqəm olur. 2-nin üstü 9 artıq oldu 10-luq ədəd. 10-luq ədədi. Bu da bərabər nəyə? 512 10-luq ədədi. Cavabımız oldu 512. 5-15 aralığında olub, ikilik yazılışında vahidin sayı 2-dən çox olan tam 10-luq ədədlərin sayını tapın. Vahidin sayı 2-dən çox olan. Məsələn, götürək burada 5-15 aralığında. Biri 8-dir, biri hansıdır? Daha doğrusu 8-də bir yanda 3 dənə 0-dır. Bir yanda 3 dənə 0-dır. Bunu qoyacaq bir kənara. Gəlin ədədləri öncə düzək. Deməli, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, və 15. Yazdıq mı? İndi gəlin bunları ikili say sisteminə bir-bir çevirək. Düzdür, bunu kombinizondan da yazmaq olar. Amma nədənsə bu üsul mənə daha rahat gəldi. 1, 0, 1. 6 necədir? 1, 1, 0, 7. 1, 1, 1, 1. 8, 1, 0, 0, 0.
9, 1, 0, 0, 1, 10, 1, 0, 1, 0, 11, 1, 0, 1, 1, 12, 1, 1, 0, 0, 13, 1, 0, 13'te neydi, 13'ü karıştırdım diye sen. 1, 1, 0, 1, 1, 2, 4, 8 dese 12, aha. 14, 1, 1, 1, 0, 1, 2, 4, 8 dese 8, 10, 14, aha. 15 ise 1, 1, 1, 1 de. Şimdi bize diyor ki, ikili yazılışında vahidin sayı 2'den çok olan tamamlı adetlerin sayını tapın. Burada 2'den çok olanlar. Tabii ki 5'ten de 1 olabilmez. 15'ten artık çok olar. 2 ile variant yok da. Bize burada 3 ve 4 tane 1 olanlar lazımdı. 3 tane 1 olanlar. 1'e 7'di. Sonra bunlar 2, 1'di. 2'de saymırıq. 2'de saymırıq. 11'di. 13'tü. 14'tü. 15'ti. 1, 2, 3, 4, 5 tane ədədimiz var. 93'de olur cevap. 5. 93'de 5. Gəlin 94. sualımıza baxaq. 20-30 aralığında olub. İkilik yazılışında vahidin sayı 3'dən çox olan tam onluq ədədlərin sayını tapın. Etiraf edeyim ki, 1'dən 15'e qədəri hamısını belə bilirəm. İkilik yazılışların. Amma 20'dən 30'a qədəri artıq bir-bir yazmalı olacaq. Ebi yox, videonu dayandırıb yazaram. Təkrar videonu açaram. 20'dən 30'a qədər. Təkrar düzüm. 20, 21 və yaxud da kombinasyon üsulu ilə baxaraq görək bizə o daha əlverişli olarsa. 23, 24, 25, 26, 27, 28, 29 və 30. Biz de birin sayı 3'dən çox olan ədədləri axtaracağıq. Baxın, ədədləri yazdım. Düzdür mü? Bizim bu 10 dənə ədədi çevirməyimiz əməlləcə vaxtımızı alır. Ona görə bunu artıq yazdım dursun burada. Amma keçək bunu digər üsulla yazaq. Məsələn, digər üsulumuz nə cürdür? Buradan kombinzona gəlirik. Sonu kombinzona gedir. Kombinzon belə deyir də, hardan gəldiyinin izahını veririk. Ədəd nə cür olmalıdır? 16'dan yuxarı da düzdür mü? Baxın, burada 15'e, 16'ya qədər olanlar 4 rəqəmli ədədlərdir. Bizə lazımdır 5 rəqəmli ədədlər. Bax, bu hissədə görürük ki, 15'e qədər 4 rəqəmli ədəddir. Artıq 16 bir yanda 4 tane 0, 5 rəqəmli ədəddir. Bizdə də 20'dən 30'a qədər dediyinə görə, baxın, 16'dan çox 32'dən az olanlar, hamısı 5 rəqəmli ədədlərdir, düzdür mü? Burada da 20 ilə 30 arasıdır. Deməli, biz 4 rəqəmli yox, 5 rəqəmli ədədlərə baxırıq. 5 rəqəmli ədədlərin açıq yazılış forması nə cür olur? 2'nin üstü 4, üstə gəl 2'nin üstü 3, üstə gəl 2'nin üstü 2, üstə gəl 2'nin üstü 1, üstə gəl 2'nin üstü 0. 1, 2, 3, 4, 5 rəqəmlə də doldu, düzdür mü? İndi baxın, bizə deyir ki, vahidin sayı 3'dən çox olsun. Bax, birləri biz hara yazırıq, birləri və sıfırları açıq yazısı 1, deyək ki, 0, məsələn, nümunə üçün 1, 1, 1, 1 məsələn yaza bilərik mi? Bizə də 3'dən çox olmalıdır. 5 dənə ola bilməz. Onda 6 rəqəmli ədəd alınır. De, bir dənə deyək ki, bir qalanda, sıfır olanda 6 rəqəmli ədəd alınır. Bizə lazım sadəcə 5 rəqəmli ədədlər. İndi gəlin, bax, bu nümunəni heç, bu nümunəni nəzərə almadan bunları təkrar altdan yazıram. Biz bura birlər hara düzə bilərik? Yazıram, baxın, baba bura 1, sonra 1, 1, 1, 0. Oldu mu? 1, 2, 3, 4 tane 0 var. İndi gəlin baxaq. 1, 2, 4, 8, 16 olsa 8 ilə 16, 24, 4 də bu 28, 2 də bu 30. 30 alındı mı? Bunları qaydım silim. İzah üçün yazmışdım. İndi gələk başqa nümunəyə baxaq. Sıfırın, bu sıfırın yerini dəyişə dəyişə fırladacağım. Çünki biz 5 dənə 1 ala bilməzdik. 3'dən də çox olacağına görə 3 ve 5'in arasında bir dənə 4 var. Bizi ancaq 4 dənə 1 ala biləcəyimiz variantlar lazımdır. Yazıram 1, 1, 1, 0, 1. Sıfırın yerini sürüşdürərək dəyişirəm. Sonra 1, 1, 0, 1, 1. Sonra 1, 0,
1, 1, 1. Sonra 0, 1, 1, 1, 1. Aha, baxın, bu ədədə diqqət edin. Biz bunu bəri başdan çıxmalıyıq. Niyə? Qarşısında 0 olması onun artıq bir əhəmiyyət kəsb eləmir axı, qarşısında 0 olmanın. Bu ədəd olur 4 rəqəmli və bu da bizə verir 15-i. Baxın, yazaq. 1, 2, 4, 8, 16. 16 sıfıra vurulub burada getdiyi üçün qalır 8, 4, 2, 1. Bu da bizə verir 15-i. Ona görə bu ədədi çıxırıq. Yerdə qalır 1, 2, 3, 4 dənə rəqəm. 4 dənə. Deməli 94-də cavab nə olacaq? 4 olacaq. Bunu deyirdik. 94-də cavab. Belə. Cavabımıza nə aldıq? 4. 4'ü aldıq, davam edirik. Məncə bu üsul, bu sayma üsulundan məncə yox, daha doğrusu əlverişlidir bir mənanın olaraq. Bu üsul əlverişlidir. Sadəcə 93'de deməli tanıdığımız, bizə tanış olan ədədlər olduğu üçün saydıq. Amma normalda bizə 20-30 desin, məsələn 150-160 desin, hər neyse. Biz bu cür deməli qüvvətləri düzüb, sonra da əmsalları sırayla dəyişərək yaza bilərik. Təbii ki, bizdə 150-160 deməz, böyük rəqəmlərdir. Elə bu aralıqda da 20-30 mu, nə bilim 30-40 mu belə rəqəmlər deyə bilər. Keçək növbəti suallarımıza. 95-ci sualda deyir, 141 ədədinin ikilik yazılışında neçə dənə sıfır rəqəmi var? 141-in ikilik yazılışında. 141-i onluqdan çevirək ikiliyə. 141-i onluqdan ikiliyə çevirsək, qüvvətlər qaydası ilə yazsaq. 141 bərabərdir 128 üstə gəl neçə? Təbii ki 64 gələ bilmərəm, 32 gələ bilmərəm. 16 yazsam görək ödənir mi 16? 6 ilə 8 14 bir yadda. 1 ilə bunu bir dəqiqə silim. Çünki burada 128 ilə 16 141'den böyük rəqəm alınır da. 8 ilə 6, 14 bir yadda, 3 ilə 2, 1 bir yadda, 4. Artıq bu 141-i aşdı. Ona görə deməli 16 da olmaz. 16-nı buradan silək. Yazaq neçə? Yazacağıq. 16 olmadısa 8 qaldı. 128 ilə 8 eləsin 136. 136 bizdə yerdə qaldı. Neçə rəqəm? 5 rəqəm. Bunu da yaza bilərik. 4. Üstəgəl 1. Düzdür mü? 128 ilə 8, 136, 4 də bu, 141 də bu, 141. İndi, bax, bu artıq bizdə birlərin sayıdır. 1, 1, 1, 1. Burada 7-ci qüvvətdir. 6-cı qüvvət yoxdur. Geniş yerdən yazım. 7-ci qüvvətdir. 6 yoxdur, 5 yoxdur, 4 yoxdur. 3-cü qüvvət var. 2-ci qüvvət var. 1-ci qüvvət yoxdur, 0-cı qüvvət var. Yəni bunu izah üçün yazıram. Yazmasam da belə 1, 2, 3, 4 dənə 1 var. 4 dənə 1 var. 1, 2, 3, 4 dənə də 0 var. 95-dən. Doxsan 96'da onluq say sistemində 23 kiçikdir x, o da kiçikdir 42 şərtini ödəyən neçə natural ədəd var? Deməli 23-ü də gətirək onluğa, 16 42-ni də gətirək onluğa. Ondan sonra sayarıq. 23 8-likdən onluğa çevirmək üçün 0 1 bərabərdir 2 dəfə 8-im 16, 3 də üstə gəlsə 19. Onluq ədədi 42 16'lıq ədədini. 0 1 4 vurulsun 16, 64, üstə gəl 2, 66, onluq ədədi. İndi bizə deyir ki, 19 və 66 arasında neçə onluq ədəd var? Biz əsas məsələni həllədik. Deməli, 19-dan 60, 19 və 66-nı aldıq, sonra nə edirik? Bax, 19-dan 66-ya qədər. Baxın, nə 19 daxildir, nə 66 daxildir. Ona görə nə cür yazırdıq? Hamımız riyaziyyatçılar olduğumuz üçün bunu yaxşı bilərik. 66 çıxaq 19, çıxaq 1. Yəni, nə əvvəlinci, nə sonuncu ədəd daxil olmadığına görə burada 66 çıx 19 çıx 1 yazırdıq. Əgər hər ikisi daxil olsaydı, 66 çıx 19 plus 1 yazardıq.
Cevabımız ne olur? 66'dan 19'un çıxanda qalır 47, ondan da birinin çıxanda qalır 46. Cevab deməli 46. 97-ci sualda deyir ki, 101 101 ikilik ədədi ilə 75 8-lik ədədini ödəyən neçə natural ədəd vardır? Neçə natural ədəd var? Baxaq. 1, 2, 4, 8, 16, 32. 16 geçsin, 2 de geçsin. Ne kalır burada? 32 ile 8 eləsin. 44, bu 44, bir de bu 45. Deməli, 45 onluq ədədirə. Bu ne edir? 7 dəfə 8-imiz 56. 56'ın da üstüne 5 gələndə nə eləyir? 56 ilə 5 də eləsin. 61 onluq ədədi. Deyir ki, 45 ilə 61 arasında neçə natural ədəd var? 61 yenə çıxaq 45, çıxaq 1. Hə, burada artıq diqqət eləyin. Burada kiçik bərabərdir işarəsi var. Ona görə bunu toplama eləyirik. 61 çıxaq 45, yəni sonuncu ədəd çıxaq əvvəlinci ədəd üzərinə gəl bir. Bu birisində heç biri daxil olmadığına görə, daxil olmadığına görə, baxın burada çıxaq 1 yazdım. Burada da hər ikisi daxil olduğuna görə 65 çıxaq 45 üstə gəl bir. Bunu da qiyməti eləyir. 61-dən 45-in 16 üstünə bir gəlsə 17. 97-nin cavabı olur 17. Sonra 98'de ASCII kod cədvəlindən bir fraqment verilmişdir. 5 simvolun 16'lı say sistemində yazılışı hansıdır? Aha, 8'in kodu burada geri saymağa başlayırıq. 8'in kodu 56. 8 56'dır. 7 55'dir. 6 54'tü. 5 53'tü. 553'tü. İndi bizə deyir ki, 5'in 16'lıq kodunu tapın. Bizdeki 10'luq koddur. 53'ü 53'ü 16'lıqdan 10'luğa keçirəm. 0, 1 16'lıqda. Bərabərdir. 16 vur 5, üstə gəl 3. Ha, özür istəyirəm. 16'lıqla keçmək üçün 53 16'ya bölməliydik. 53'ü 16'ya bölməliyəm. 16'ya böləndə 3 dəfə 48 neçə qalır? 5. Cavab olur 3, 5. Keçək 99'a. 99'da deyir ki, B simvolunun 16'lıq kodu hansıdır? Aha, baxaq, A'dan A'ya məsafə varsa, B'dən de B'ye məsafə olmalıdır. Bizim B'miz yoxdur. Baxaq görək, neyini yerik burada? İndi burada sadə ardıcıllıq verib də. A deməli 65'dir. Hə, bizdən kiçik B'ni soruşur. Kiçiyə 97 isə onun da ardınca B gəlməlidir. Onda B'nin qiyməti nə olur? B bərabərdir 98 olur B'nin kodu. Onu bizdən də 16'lıq kodunu istəyir. Bu 10'luq kodudur. 98'i 10'luqdan 16'lığa çevirək. Bölürük 16'ya. 6 dəfə 96, 2 qalır. Cavab olur neçə? 6, 2, 16'lıq ədədi. 100 verilmiş ifadənin 10'luq say sistemində hesablayın. Deməli 18 qalsın 2D-ni 10'luqdan 16'lıqdan 10'luğa getirək. 2D 0, 1 bərabərdir. 16'ın 2'ye 32, üstə gəl D neçədir? 13. Bu bizə nə verir? 45. 5. Aha, 45 onluq ədədi. 45 onluq ədədi. Burada da 1, 2, 4, 8, 16 desək. 2 geçsə 8 ilə 16. 16 ilə 4, 20, 28, bir də bu 29. 29 onluq ədədi və 18 onluq ədədi. Üstə gəl, üstə gəl. Bərabərdir. Bu da bərabərdir. 2.
4'ten 2, 6, 2'den 92. 100'də cavab olur 92. 101. Verilmiş ifadənin qiymətini onluq say sistemində hesablayın. Onluq say sistemində. Gəlin biz bunu hesablayaq, sonra birbaşa onluğa çevirək. 3 ədədi birlikdə onluğa çevirmək daha uzundur. Deməli, 1, 1, 1, 0, 1. 2, 4, 5. Burada da. 1, 1, 0, 1, 1. Bu ədəd artıq 15 gözümə rahat göründü. Onu çevirəndən sonra cəmləməyi düşündüm nədənsə. Yazaq. 1 ilə 1, 2. 0 yazıram, 1 yadda. 0 ilə 1, 1, 1 yadda. 2, 0 yazıram, 1 yadda. 0 yazıram, 1 yadda. 1 yazıram, 1 yadda. 1, 1. Bu bizə nə verir? Bax, bax, bu 15 olduğun artıq bildim deyə bu birsilərin hesabına qatmaq istəmədim onu. 1, 2, 4, 8, 16, 32. Bunlar 4, 2, 1 getdiyinə görə qalır nə? 32 ilə 8, 40, 16 da bu 56. 56 üstə gəl, bu birisi də 15 idi. 1 yadda, 1 yazırıq. 1 yadda, 6, 1 də yadda, 7. Cavabımız oldu 71. İndi biz bunu istəsək 71 onluq ədədi. İstəsək 3-ün onluğa çevirib sonra cəmləyə bilərdi. İndi baxır, belə deyim də, sizə necə rahat gəlir. 3-ün də bu 15 idi. 3-ün də onluğa çevirib sonra cəmləmək və yaxud 3-ün də o ikilikdə çevirib sonra cəmləyə bilərik. İndi burada 15-i bilirdim deyə, belə deyim, qısa geçsin deyə bu cür hesabladım. 15-i əzbərdən belə deyim də yazdım ora. Amma 3-ün də ayrı-ayrılıqda çevirəcəyimiz ədəd olsa, hə, 3-ünü də çevirib sonra yaza bilərdik və yaxud 3-ünü də cəmləyib sonra çevirə bilərdik. İfadəsinin qiymətini onluq say sistemində hesablayın. 102-ci sualda deyir ki, 4 vurulsun 23 8'lik vurulsun 26 onluq vurulsun. Aha. Bu hissəni azca təmizləyim. Yazaq. Onluq say sistemində çevirin. 23-ü bayaq harda çevirmişdi yuxarılarda. 23-ə burada çevirmişi 19-dur. 19-u vuraq 4-ə. 4 vurulsun 19. Çıxaq. 26 vurulsun neçəyə? 1, 2, 4, 8. 8 ilə 4, 12. 1 də bu 13. 26 vurulsun 13. Üstə gəlinsin. 1 də 1 vurulsun 16. 16 ilə də 13 neçə eləyir? 16, 13. 29. İndi gəlin bunları hesablayaq, yazaq. Hə, burada 26 vur 13 deyil, 26 böl 13-dür. 26 böl 13, bərabərdir. 4 vuraq 19 yazaq. Neçə eləyir 4, 19-a vursaq? 76. Çıxaq 26-nı 13-ə böləndə nə qalır? 2. Üstə gəl 29. Bu da bərabərdir. 76 ilə 29 eləyər 105. 105-dən də ikisini çıxsaq qalacaq 103. 102 nömrəli testin cavabı olur 103. Keçək növbəti sualımıza. Onluq say sistemində verilmiş 222 ədədi 16-lıq say sistemində yazılarsa, onda alınan ədəd hansı rəqəmlə başlayar? Biz bunu belə yazaq da, elə yazaq ki, 4-ə bölünən tam ədəd şəklində olsun. Yəni, 4-ə bölünən tam ədəd şəklində. Məsələn, belə də deyə bilərik. 222-ni, 222-ni bölürəm 4-ə. Neçə dəfə tam düşürsə düşür, qalığı 2-nin qüvvəti kimi yazıram. Deməli,
Burada da 55 dəfə tam düşer, düzdürmü? 55'i 4'e vuranda 220 olacaq. Ve 2 qalıq kalır. Həmin 2'ni de karşıya yazanda olur neçə? 4 alınır. Ama indi gəlin bunu belə yazaq. Yazıram belə. 2'nin üstü 2 vurulsun. 2'nin üstü 220. Düzdürmü? Baxın, bax buradan. Buradan. Biz bunu dörtlüklər yaratmalıyıq burada. 4 vurulsun. Bu 4 idi yazdım. 2'nin üstü 2, 4 vurulsun. 4'ün üstü 4'ün üstü 55. Baxın. Bu bizə sıfırların sayını verir. Bu 4'də qarşıdakı ədədi bilir. Ama bu 4. Deməli, ədədimiz 4 ilə başlayacaq. Və 4 yanında 55 dənə 0. İfadənin doğru olduğu ən kiçik 104-cü sualı qoyuram. İfadənin doğru olduğu ən kiçik əsaslı say sistemində rəqəmlər müxtəlif olan ən böyük 3 rəqəmli ədədi tapın. Neyini yerdik? Bizim özümüzə məxsus qaydamız vardı. 4 üstə gəl 3, çıxaq 1. 4 ilə 3, 7, çıxaq 1, qaldı 6. 6-lıq say sistemində ən böyük, yox, ən kiçik əsaslı, ən kiçik əsaslı tapdıq burada 6-lıq say sistemidir. Və bizə deyir ki, rəqəmlər müxtəlif olan ən böyük ədədi tapın. Rəqəmlər müxtəlif olan ən böyük ədəd 6-lıqda 5, 4, 3. 6-lıq ədədi. Baxın, bəzən burada hesablamanın doğru olduğu say sistemi deyəndə, məsələn, götürə bilirik ki, say hesablamadakı ən böyük rəqəm 4-dürsə, deməli, burada da 5-lik say sistemində ödəməlidir. Bu şərt hər zaman ödəyə bilmir, amma mənim yazdığım bu şərt %90% ilə %100%-in arasında ödənir. 105-ci sualda 24-8'li şərtini ödeyen neçə 10'luq natural ədəd var? Yəni 10'luq say sistemində natural ədəd var. Yine 24'ü götürək. 24'ü 8'likdən 10'luğa keçirmək üçün 2 dəfə 8, 16, 4 də üstə gələndə 20 və CB, CB 16'lıq ədədini götürsək. C neçədir? 12 vur 16, 12 vur 16, üstə gəl 11. Bərabərdir. 12-ni 16-ya vursaq eləyər 192, üstünə 11 gəlsək eləyər 203. Sonra da bizdə baxın, yenə də hər iki tərəfi, hər iki tərəfi bərabər işarəsi iləndir. Yəni böyük bərabər, kiçik bərabər deyək də buna. Onda nə edirik? 203 çıxaq 20 üstə gəl 1. Nə eləyir burada da cavab? 184. 203-dən 20-sini çıxsa 183 üstə 1 gələndə olur 184. 105-in cavabı olur 184. 106-da. 106-da. 12 8'lik 12 8'liyə də bərabərdir. 8 vurulsun 1 8 üstə gəl 2 10. 10 və CA. CA bərabərdir. C yenə 12 vuraq 16 üstə gəl A 10-dur. Bərabərdir 192 üstə gəl 10 202. Burada da yenə hər iki tərəf kiçik yox, bir tərəfi kiçikdir, bir tərəfi kiçik bərabərdir. Bir tərəfi bərabər bir tərəfi də bərabərlə olmayanda elə olduğu kimi çıxıb yazırıq. 202 çıxaq 10 bərabərdə 192. 192 natural ədəd var. 107. 651 ədədinin ikilik yazılışındakı rəqəmin sayını müəyyən edin. 651 ədədinin ikilik yazılışındakı bir rəqəminin sayı. 651 bərabərdir. Qüvvətlər qaydası ilə yazsaq, 512 üstə gəl. 128-i yaza bilirikmi rahat? 256 yazsaq çox olur. 128 amma çox olmur. 128 üstə gəl. İndi bunu burada hesablayaraq yazmalıyıq. Görək
512'den 128'in 512 ile 128'i toplayalım. 40 bize? 0, 4, aha, 640 verir bize. 640 verdiği 11 rəqəmimiz qalıbdır. 11 qalıbsa 8 yaza bilərik, bir də 3 yaza bilərik də, düzdürmü? 512 ilə 128, 640, 648, 651. Əla. 9-cu qüvvətdə, 9-cu qüvvətdən başlayırıq. 9-cu qüvvət var 1, 8 yoxdur 0, 7 var 1, 6 yoxdur, 5 yoxdur, 4 yoxdur, 3 var. Bircə dəqiqə burada dayanım. 3-ü də 2 plus 1 kimi yazarıq. 3-cü qüvvət var. 2-ci qüvvət yoxdur. 1-ci qüvvət var. 0-cı qüvvət var. Neçə dənə bizə deyir nə var? Bir rəqəmi. 1, 2, 3, 4, 5 dənə bir rəqəmimiz var. 5 dənə bir rəqəmi. 107-ci testimizin cavabı olur 5. 108-ci testdə deyir, ikili say sistemində verilmiş 101 rəqəmli ədədi 8-li say sistemini çevirdikdə neçə rəqəmli ədəd alınır? İkili say sistemində verilmiş 101 rəqəmli ədədi. Bir yanında deyək ki, 101 dənə bunun sıfırı var. 101 dənə sıfır. İndi biz buradan neyləyək? 8 çıxarmalıyıq, düzdür. Hə, baxın. Burada 101 rəqəmli ədəd deyir. Bir yanda 101 sıfır demirəm. Mən bura 101 yazmışam. Bunu öncə düzəldim. Sonra davam edeyim. Bax, burada bir yanda 100 dənə sıfır var. Biz də dedik ki, burada deməli 8-li say sistemini çevirmək üçün 3 çayırmalıyıq da, düzdür mü? 103-ə tam bölünməyəcək. Biz burada 3 çayırsaq, baba bu cür 3 ayırsaq, sonda, baxın, bu 1 0 ədədi qalır, bu 1 0 ədədi qalır. Ondan sonra 100 dənə sıfır var idi axı, biri burada qaldısa, toplamda 99 dənə sıfırımız qaldı, 1 0 var burada. Və 99 dənə sıfırımız var. 8-liyə çevirəndə də biz bunu 3-ə bölürdük. Yəni olur baxın, birinci ədədimiz 1 0 və bu birinci ədədimizdir. Ardınca da böyük çəkin bunu. 99-u 3-ə böləndə 33 dənə sıfır alındı. Bu 1 0-da neçədir? 1 0-ımız 2-dir də. 2 yanında 33 dənə sıfır. Toplamda neçə rəqəmli ədəd alındı? 108-də. 33 dənə bu. Burada da 2. 2 rəqəmi, yəni 1 dənə rəqəmdir də. 33 bir də bu 34 dənə rəqəm alındı. 109-cu sualımıza baxaq. İkili say sisteminde verilmiş 57 rəqəmli ədəd 16'lı say sistemine çevrildikdə nə alınır? Aha, yenə eyni tipli sualdır. 57 rəqəmli ədəd. İkili say sistemində 1 yanında 56 dənə 0 deməkdir, daha doğrudur mu? 1 yanında 56 dənə 0'dır. 56 da 4'e tam bölünür mü? Bölünür və neçə dəfə düşür? 14 dəfə. 1 yanında 56 dənə 0'dır. 56'ını da 4'e bölürəm. 4 4 ayırmalıyam axı 16'lığa çevirən zaman. Düşür 14 dəfə. 10'da ilə başlıqda durur. 1 yanında da 14 dənə 0. Deməli toplamda neçə oldu? 15 rəqəmli bir ədəd aldıq. 109-cu sualımızda 15 rəqəmini də alırıq. 15. 110-cu sualımıza baxaq. 2-nin üstü 129 ədədi 16-lı say sistemində təsvir olunarsa, ədəd hansı rəqəmlə başlayar? 129 deməli 2-nin üstü 129 10-luqdan 2-liyə keçiririk. Bir yanda 129 dənə 0 olur. Görək 129 yəni ki 4-ə tam bölünməz. 128 bölünür mü 4'e tam? Bəli, bölünür. Yazırıq necə? Deməli, 1 üstü 129. Baxan kimi görür ki, bu 4'e tam bölünmür. Yazıram 1 yanında 0. 0'ın 1'ini qoydum bu tərəfə. Və qalan 128 dənə 0'ı güya ki yazıram. 128 dənə sıfırdır. Bax bu 1 sıfır qalıq kimi qalır da burada 1 sıfır. 1 sıfır neçədir? 2-dir.
128 tane sıfırımızı da 4'e bölse 4 4 ayıran zaman. 32 düşür de 128 4'e bölen de düz değil mi? Yanında düşür 32 tane sıfır. Toplamda 32 sıfır bir de ha bize diyor ki ədəd hansı rəqəmlə başlayır? 32 tane sıfır var yanında ve ədəd özü 2 ile başlayır. 110. testimizde cevap olur 2. Ne uzun sualdı bu. Yazaq. Deyir ki, məlumatın rabitə kanalı ilə ötürülməsi üçün dörtlük say sisteminin rəqəmlərindən istifadə edilir. Əvvəlcə hər bir rəqəmə onun iki rəqəmdən ibarət ikilik yazılışı qarşı qoyulur. Almış ardıcıllıqda bütün sıfırlar birlərlə əvəz olunur. Deməli, verilən rəqəm bu qayda ilə kodlaşdırılandan sonra alınan ikili yazılı 8-lik say sisteminə çevrilir. Yazaq. Birin kodu nədir? Birin kodu 0, 1. Doğrudur mu? Hələ ki yazaq görək bizə nə nəticə verir. Üçün kodu 0, 1, 1. 1, 2, 4 desək. Hə, burada. Deməli 0 1 1 yazmalı deyildim. Artıq çünki burada dörtlük say sisteminin rəqəmləri deyirsə, bunu artıq 1 2 4 yazan da dörtlük say sistemini aşır. Ona görə də burada sadəcə 1 1 yazacağıq. Bildik niyə? Bax bunu kənarda qeyd kimi göstərirəm. Əgər 0 1 1 yazsam 1 2 4. Burada da 4 ilə 2 6. Artıq 4 rəqəmini aşdığına görə biz onu yazmırıq elə. Yazaq. Deməli 01 yazdıq. 3-ün kodu 1 1. Sonra 0-ın kodu 0 0. 2-nin kodu 1 0. Sonraki 1-in kodu yenə 0 1. 2-nin kodu 1 0. Bunu da deyir ki 8-lik say sistemində yazın. 3 sağdan sola doğru 3 ayıraq. Yazaq. 1 2 4 3, 4, bağışlayın, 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 yine de tələsdim. Sonuncu rəqəmimiz neydi? Silmedim ki. Bilirsiniz neydi tələsdim? Bize deyir ki rəqəmlər, bütün rəqəmlər sıfırlar birlərlə, birlər də sıfırlarla əvəzləndi. 1, 0, 0, 0, 1, 1, 0, 1, 1, 0, 0, 1. Yazdıqdan sonra bunu 3 ayırmalı idik. Şərtin yarısını deməli keçdim nə deyək ki. 3 düzgün ayırdım mı? Bax bu hissədə səhv elədim. Buradan ayırsaq belə, aha belə. Bu nədir? 4-dür, 3-dür, 3-dür, 1-dir. Ədədimiz nə cür olur? 4, 3, 3, 1. 8-lik ədədi. Keçək 112-ci testimizə. Verilmiş addımların icrasından sonra alınacaq nəticəni müəyyən edin. 64-ün üstü 3. 64-ün üstü 3-ü birbaşa 2-nin üstü 6-nın üstü 3 kimi yazsaq, bu bizə verir 2-nin üstü 18 yazdıq. Birinci addımdakı ədədin üzərinə 11 rəqəmli ən kiçik ədədi əlavə edin. Birinci addımdakı ədədin üzərinə 11 rəqəmli ən kiçik ikili ədədi əlavə edin. Yəni bir yanında 10 dənə 0 rəqəmini əlavə edin. Üstə gəl. Bir yanında 10 dənə 0 2-nin üstü 10, biz bunu onluq kimi yaza bilərik də belə. 2-nin üstü 10, bir yanında 10 dənə 0-dır da 11 rəqəmli ən kiçik ədəd olur. İkinci addımda alınan ədədin üzərinə 2-nin üstü 13 onluq ədədini əlavə edin. Yaxşı, 2-nin üstü 13 onluq ədədini əlavə etdim. Üstə gəl. Üçüncü addımda nəticəni 16-lıq say sisteminə çevirin. Nəticəni 16-lıq say sisteminə çevirin. Çevir deyirlər, biz də çevirək.
2'nin üstü 18'i, ikiliye oradan da 16'lığa çevirəsi olsaq, 4 yanında 4 tane 0 alınar. Hardan bilirik bunu? 18'i yazıram, bak 1, 0, 0, 18 tane 0 değil mi? 16 olmalı ki 4'e tam bölünsün. İkisini saxlayıram birin yanında, kalan bu demeli 16 deneni böldüm 4'e, düştü 4 tane 0. Bu da eləyir 4, bu 4'ü de yazdım, baxın bura. 2 üstü 10, üste gel. 6 alta yazacağım artık bunu. 2 üstü 10'dan yine 1 0 0'ı saxlayıram. Qalan 8 dənə 0'ı bölürəm 4'e, düşür 2 dənə. 0 0 bu neçəydi? Yine 4. 2'nin üstü 13. 2'nin üstü 13'te de 1'in saxlasam 1 0 onda belə olur ədəd. 0 0 0 burada da 2. Düzdür mü? Ədəd olur 0 0 4 2 4. 42.400 deyə bilərik biz buna. 42.400 deyə bilərik. 112'nin cavabı oldu. 113. sualda onluq say sistemində verilmiş cəmin 8'li say sistemində yazılışında olan 4 rəqəminin sayını müəyyən edin. Onluq say sistemində verilib, bunu keçirək 8'e, orada da görək neçə dənə 4 var. 16'nın üstü 5'i, 2'nin üstü 4'ün üstü 5 kimi yazsaq, 2 üstü 20 olur. Bir de dikkatle baxaq. 2'nin üstü 4, üstü 5, aha 2 üstü 20. Üstə gəl 4'ün üstü 7. 2'nin üstü 14. 2'nin üstü 14. Üstə gəl 2'nin üstü 8 olduğu kimi saxlasaq. Bilirik ki, 8'liyə keçirən zaman ikilikdən 3 çayırmalıyıq. 2'nin üstü 20, 3'e bölünmür. 18 olmalı, 3'e bölünsün. Baxın, 1 0'ı 0'ı saxlayıram. Qaldı mı yerdə bundan sonra 18 dənə 0 var hələ. Onda bu neçədir? 4. 4 yanında 18'i 3'e böləcəm. 6 dənə 0. 1, 2, 3, 4, 5, 6 dənə 0'ı yazdım. 14'də yenə eyni formadadır. Baxın 1, 0, 0'ı saxlayıram. Yerdə neçə 0'ı qalır? 12 0'ı. 12'ni 3'e böləndə 4 dənə 0 qalır. 1, 2, 3, 4 dənə 0. Qarşısında da 4 rəqəmi. 2'nin üstü 8'də isə elə deməli 4'e böləndə 2 dənə 0. Qarşısında da 1 olur. Deyir ki, 4'lərin sayını tapın. 113'də. 113'də 4'lərin sayını tapın deyir. Burada. 1 olmalı deyil. Mən bunu 4'e böldüm. 8'i 4'e yox, 3'e bölməliydim axı. Yenə burada 6 olmalı ki 3'e tam bölünsün. 1, 0, 0 yazıram. Burada qalır 6 dənə 0. Onu da 2'ye böləndə, 3'e böləndə 2 dənə 0 düşür. Buradakı da nə idi? Yenə 4'üydü. Aha, bizə 4'lərin sayı oldu. Neçə dənə? 1, 2, 3 dənə 4'ümüz oldu. Cavab olur 3. Və yaxud da bax, bunu heç bunu yazmadan da buradan görə bilirik. Baxın, deməli 1 dənə 4, 2 dənə 4, 3 dənə 4. Nədən bilirəm? Deyək ki, 5-ci bu böləndə 5 dənə 0 qaldı. 5-ci qüvvət var. 3-cü qüvvət var. Bir də neçənci qüvvət idi bu? 2-ci qüvvət var idi. Qalanları onsuz da yox idi. Bunu bu bax bu hesablamaları yazmadan da bilmək olardı. Amma bunu da hər dəfə özüm xüsusən yazıb qeyd edirəm ki, nə cür çevirməni öyrənə bilək. Kiminsə çətinliyi varsa təkrar-təkrar dinlədikcə yadında qalsın. 114-cü sualımızda deyir, 4'ün üstü 27. Üstəgəl 8'in üstü 15 nəticəsinin yazılışında 0 rəqəmlərinin sayını müəyyən edin. 4'ün üstü 27'ni 2'nin üstü, deməli 2'nin üstü 27 yazsam, 27'ni 2'ye vuranda 54 eləyir. Üstəgəl 8'in üstü 15. 2'nin üstü 3, 15'i 3'ye vuranda 2'nin üstü 45. İfadəsinin nəticəsinin ikilik yazılışında sıfır rəqəmlərinin sayı müəyyən edin. 54 dənə sıfır var. Yazanda burada bir yanda 45 dənə sıfır. Birlər fərqli yerə düşdüyünə görə burada neçə dənə sıfır qalır? 53 dənə. Bildik necə? Baxın belə deyək ki, bir yanda sıfır, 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 sıfırlar, sıfırlar, sonra yenə sıfırlar gedir. Burada deyək ki, məsələn, bir yanın buradan sonra 45 tane 0 deyək ki gelir. Burada da axı toplamda baxın bu hissede 54 tane 0 idi. Biri bax burada toplamada olur deməli toplayanda bir qalanlar yenə 0 olduğu üçün toplamda 2 tane 1 var. 2 tane 1 var. 53 tane de 0 var. Cavab olur 53.
115-ci sualda 16-lıq say sistemində yazılmış 50 rəqəmli ən kiçik ədəd 16-lıq say sistemində yazılmış 50 rəqəmli ən kiçik ədəd, yəni bir yanında 50 dənə 0 deyək ki. Yox, bir yanda 49 dənə 0. 8-li say sistemində göstərilərsə hansı rəqəmlə başlayar? Baxın, burada biz düşünərək bunu yazmalıyıq. Necə? Deməli, bir yanda 49 dənə 0 olan ədəddir. Bunu biz ikili say sistemində yazsaq 4-ə vuracağıq. Təzindən qayıdıb 8-liyə keçirəndə bunu 3-3 ayıracağıq. Buradan elə birbaşa yazıram. Baxın, 49. 3-ə tam bölünmür. 3-ə tam bölünmür. 3-ə nə tam bölünür? 48. 48. Deməli, biz burada baxın, hansı rəqəmlə başlayar? 49-dakı 0-ın 1-in yazıram bura, sonra qalır neçə 48 dənə 0. 48 dənə 0, 3-ə hamısı tam bölünür. 48-i 3-ə bölən nə düşür? 16 dənə deyək 0, qarşısında 16 dənə 0. Qarşısında nə ilə başlayır? Baxın, bax, bu da 2 deməkdir. 2 yanında 16 dənə 0. Əsas məsələmiz odur ki, ədəd 2 ilə başlayır. 116-cı sualımıza baxaq. 8-li say sistemindəki ən kiçik 3 rəqəmli ədədlə 16-lıq say sistemindəki ən böyük 2 rəqəmli ədədin cəmindən 8-li say sistemindəki ən kiçik 3 rəqəmli ədəd 1, 0, 0. 16-lıq say sistemindəki ən böyük 2 rəqəmli ədədin cəmindən üstə gəl F. 2-li say sistemindəki ən kiçik 8 rəqəmli ədəd. İkili say sistemindəki, baxın, bu nəli idi? Bu 8-likdir, bu 16-lıqdır və ikili say sistemindəki ən kiçik 8 rəqəmli ədəd. Ən kiçik 8 rəqəmli ədəd deyəndə bir yanda 8, bir yanda 7 dənə 0 eləyir. Bunu da 10-luğa gətirək də bir yanda 7 dənə 0, 2-nin üstü 7 kimi yaza bilərik. 2-nin üstü 7 dənə verir bizə 128. Aha, 10-luq say sistemindədir bu. İndi gəlin bu digərlərində çevirək görək bizə nə verir. 1008-likdə nə eləyir? 64 eləyir bu. 64. Üstə gəl FF16. 256-dır necə? F vurulsun. 15 vurulsun 16. Üstə gəl 15. Deyəsən səhv dedim axı. Bu 256 eləmirdi. 256 yox, 255-dir. Çünki F-i 15-16-yə vuranda 240 üstədə 15 gəlsə 255. Çıxaq 128. Çıxaq idi mi burada? Hə. 64 üstə gəl 255, çıxaq 128. Kalkulyatora müraciət edirəm, çünki artıq yorulduğumu hiss edirəm. Çıxaq 128. Aman Allahım, mən nə elədim? 64 üstə gəl. 255. Çıxaq 128. Cavab 191 aldım. Aha, düz almışam. Adətən kalkulyatorla hesablayanda normal hesabladığımdan daha gec və pis hesablayıram. 191. Cavab oldu 116-da 191. Keçək sonuncu suallarımıza yaxınlaşırıq artıq. Ədədi deyir ki, 256-nın üstü 4 ədədi ikili say sistemində neçə rəqəmli ədəddir? Şükür, sadə bir sualdır. 256, 2-nin üstü 8-in üstü neçə eləyir? 4. Bu da 2-nin üstü 4 dəfə 8-iniz 32. Neçə rəqəmli ədəddir? 33 rəqəmli ədəddir. Çünki bir yanında 33 dənə 0 deməkdir. Bir yanında 33 dənə 0. Bu da eləyir 30, nədir? Bir yanda 32 dənə 0, bu da eləyir 33 rəqəmli bir ədəd. İfadənin doğru olduğu say sisteminin əsasını müəyyən edin. Gəlin bilinik. Deməli, biri 3 dənə fərqli əsaslı say sistemdir. Biri x-dir, biri 10-luqda, biri x plus 1-likdir. Hamısını gətirək 10-luq say sisteminə. X kvadratı üstə gəl. İkinci həddimiz 0-a vurulduğu üçün yoxa çıxır. Üstə gəl 1 yazırıq. Üstə gəl 13, hamısı 10-luqdadır da, bərabərdir. X plus 1-in kvadratı, yenə ikinci həddimiz
ikinci həddimiz 0 olur. Üstə gəlinə x plus 1. Yox, x plus 1 yox. Üstə gəl 1. 1 olsun x plus 1'in üstü 0, o da eləyir sadəcə 1. Yazaq, x kvadratı üstə gəl 14, bərabər də x kvadratı üstə gəl 2x üstə gəl 1, üstə gəl 1. Bir yana yıxsaq, x kvadratlar gedər. 2x çıxaq 12, bərabər də 0. X də bərabər də nə? 6-ya. Aha. Cavab olur 6. Vermiş ədədlərdən ən böyüyü ilə ən kiçiyinin cəmi onluq sayı sistemində hesablayın. Bunun qiyməti nə eləyir? 1, 2, 4, 8. 1, 2, 4, 8. 8 ilə 4. 12, 1 də bu 13. 13, 1A. 16 üstə gəl 10, 26, düzdürmü? 1 vurulsun, 16 üstə gəl 10, 26, bu da elə 10-dur. Bu neçədir? 1, 0. 1 vurulsun, 16. Aha. Deyir ki, ən kiçiyinin, ədədlərdən ən böyülə ən kiçiyinin cəmi onluq sayı sistemində. Ən kiçiyi 10-dur, ən böyüyü 26-dır. Cavab nə eləyir? 36. 119-cu sualımızda cavab oldu 36. 120-ci sualımıza baxaq. 100 ədədinin verilmiş sayı sistemlərində ifadəsinə görə uyğunluğu müəyyən edin. 100 ədədini. Bəlkə bunu mən izahsız birbaşa yazım. Videonun sonlarına yaxın sizə yoruldunuz. Yoxsa izah mı yazım? 100 ədədini. 100'ü çevirək nəyə? 5'liyə. 5'liyə. 2 dəfə 5'imiz 10. 0. 20 gəldi. 1 də 5'ə bölürəm. 4 dəfə 5, 20. 0. Aha, 401'ə bu. 8'liyə keçirsək. 100'ü 8'liyə keçirəndə 64 alınacaq. Bura A. 16'lığa çevirsək. 100 bölünsün nəyə? 16'ya. Neçə dəfə düşür? 6 dəfə. 96, 4 qalır. Cavab olur. Burada deyəsən, mən bu hissəni səhv elədim. Şifahi yazdığımı. Bu da bütöv getdi deyəsən. 1-ə yazmışdım, 1-ə yazmışdım, B, 2 qalsın, 2-yə baxacam, 3-də olur, 16-lığa çevirəndə, 64, düzdür mü, baxın, 100-ü 16-lığa çevirdim, 6 dəfə 96, 4, aha, 64, 64 də hansı variantdadır, A-da, indi burada 100-ü 8-liyə çevriləndə 256 alacaq yəqin ki, yoxsa nə? Səkkizə bölsən, bir dəfə səkkiz. İki qalır, sıfır gəlir. Neçə düşür? İki dəfə səkkizimiz 16. 4 qalır. 12-ni səkkizə təkrar bölsək. Bir dəfə səkkiz. Aha, 4. 144 edir. Mən inatla bunu şifahi edinməyə çalışsam da ikisində də səhv elədim. E variantı. 1B, 2E, 3A. B, E və A oldu cavabımız.